zaman onun yanında olacağım. Bu dramadan bıktım. Ama önce siz başlattınız. Cevap vermedik çünkü büyüğümüzsünüz. Sen bir babasın, bunu anlamalısın. Rakeş'in anlamasını sağlamalıydın. Ama bunu yapmadın. Hiç sorun değil. Artık bu benim meselem. Bundan sonra ben ilgileneceğim çünkü bu benim ailemle ilgili bir durum. Karım ve ailesi tehlikede. Artık sessiz kalmayacağım. Hem de asla. Efendim, siz buraya beni tutuklamaya geldiniz. Gerçeği bir de benden dinleyin. Evet, Rakeş nikahta Pari'nin yanındaydı. Parinet onunla evlenmeye razı oldu. O bu evliliği kabul etti çünkü Rakeş onu beni öldürmekle tehdit etmişti efendim. Eğer Parinet onu gerçekten sevseydi o beni boğarken ona vurmazdı. Sorun ona. Cevap vermiyorsun. Ben söyleyeyim. Telefonumu o anları kaydetti. Bu anı hatırladın mı? Bana doğruyu söyle. Ne oldu? Annesinin baktığı gibi bakmalı. Annenin sevgisi özverilidir değil mi? Kocası da annesi gibi olmalı. Çok şey annesine bak ve kendinden Добрый вечер, düşünmeliyiz. народа мира, Duracağız, evet. живущих на земном планете. 3 июнь, третий день лета, вторник. Всем желаю доброго вечера, вторнический вечер. Вот у нас уже 8 часов, 9 пошел. Но когда встану, покажу, солнечно, как будто только утро открывается. До октября так будет, белые ночи. Только к утру немножко, чуть-чуть темноват бывает, чуть-чуть. Всем желаю доброту, будьте храним Богом, все народы мира, семьи мира, каждый человек, каждый живой, каждое растение, каждое животное, все птицы, в воде живущие рыбы. Нас всех создал Бог. Будьте счастливы, храним Богом от бед, от войны, от землетрясения, от yerkraşajlar, от зелзалялер, от депремлер. В 4 языках я говорю землетрясение. Всем желаю доброй жизни. Мы все гости. Мы все гости. Никто не может хвастаться, сказать, что он долгожитель и будет вечно жить. Это бред будет. Мы все гости. Только Господь Бог знает, кому сколько жизнь подарил, написал в книжной, в жизненной книге. Будьте счастливы, здоровы, храним Богом. Аминь. Сейчас вот через окно солнышко попадает, и немножко экран. Видите, на меня тоже попадает. Вот солнышко. Друзья мои, заходите, смотрите мои дневники. Я эти все жизненные ролики снимаю на память. После меня, чтобы остался, кто-то будет смотреть, а мой дух с неба будет радоваться, что меня не забывают. Живите долго, семьей, радость вашими родными, семьями, детьми, папами, мамами, молодые, старики, живите своей семьей. Будьте храним Богом. Аминь. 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 Слава Богу за все. Слава Богу за все. Спасибо Богу за все, за все, за все. Аминь. Աշխարհ երկրագունդ մոլորակի ժողովուրդներ ազգեր Աստված պահի պաշտպանի բոլորիդ այսօր հունիսի 3-ն է շաբաթի երկրորդ օրն է բոլորիդ խաղաղություն եմ ցանկանում ուղարկում բոլորիդ առողջություն եմ ցանկանում
Asvas pahi paşpani bolori, dzer ntaniknere, dzer yerexanere, dzer harazatnere, dzer hayrenikı, patırazneris paşpani, utangaboruçunneris paşpani, saveris hivanduçunneris dzer pahi paşpani, satanayı xağeris, davaçanneris paşpani, amin. Xağa üçün siretsek, Mars üçün siretsek, zerkank siretsek, zerintanik siretsek, urişnerin el hargetsek, voçvaki, vatuçun, utangavoruçun mitsankatsek, voçvaki, ambaktuçana miuraxatsek, amena met, meh dayı, asvat çinerum. Avetarani meçele grad, Bibliaye meçele grad, Kur'an'ı meçele grad, at gırkera asutu zerkov, gırvazı, asutu xoskerknen, asutu açkera adgırkeri burayı. Asvas pahi paşpani bolorit. Amin, amin, amin. Dünya halkları, insanları. Allah ailelerinizi korusun, balalarınızı korusun, uzun ömür versin. Bu yeryüzündeki insanlıkta sizi xoşbaxt yaşasın. Xəstəliklərdən qorusun, şeytandan qorusun, şeytana satılmış mərdimazarlardan qorusun, xəbislərdən qorusun, şeytana uyan, insanlara pisliklər eləyən, şərbətdən atan, qeybət sevən, qonşusu ilə çörək kəsib, sonra qonşusu haqqında başqaları ilə qeybət eləyən, elə vicdansız, əclaf insanlardan Allah sizi qorusun. Amin, amin, amin. Duş çörək tapdalamayın. Əgər duş çörək kəsirsinizsə, o duş çörəyi Allah yaradıb insanlar üçün. O duş çörəyə sadiq qalın. Tapdalamayın, mərdimazarçılıq eləməyin, satqınlıq eləməyin. Allah hamınızı qorusun, Allah amanında olun. Kanalıma daxil olun, Sevda nənənin gündəliklərinə, həyat gündəlikləri yazıram, məndən xatirə qalsın. Allah Taala məni istədiyi vaxt aparsa, sonradan kanalıma daxil olan baxanlar məni yada salacaq. Göylərdə mənim ruhum sevinəcək ki, Sevda nənə səni yaddan çıxartmırlar. Allah sizə uzun ömür versin. Amin. Paxıllıq eləməyin. Hər dəfə deyirəm. Qeybət eləməyin. Heç kim haqqında şərbətdən danışmayın. Çünki hamınızın xatanız var. Hamımızın neysə bir səhv sözü var. Heç kim müqəddəs deyil. Allahdan başqa təmiz yoxdur. Çalışın, vicdanınızı kirlətməyin, çirkləndirməyin. Çünki Allahın sizi aparan o dünyaya göndərmək istədiyi dəqiqədə çox əzab çəkəcəksiniz. Qeybət sevənlərə deyirəm, şərbazlara deyirəm, müharibə tərəfdarı olanlara deyirəm, millətçi kafirlərə deyirəm, ikiyüzlü insanlara deyirəm, adamın üzünə gülüb arxasından başqa şərbətdən qeybətlər eləyənlərə deyirəm. Allah Taala təmiz vicdanı, təmiz ürəyi, təmiz dili qoruyur. Mən də birdən bax, insanlar qovub, pişiklər gəlib yedizdiririk, nə qədər xərc çəkirik hər ay. Həkimlərə, veterinara da aparırıq, hər əziyyətini çəkirik. Ailəlikcə bunları ac qoymuruq, yedizdiririk, nə qədər xərcim çıxır. Bir dənə deyirəm ki, Allah Taala sizin qovanları bağışlamasın, onu deyirəm. O da köbü sözüdə. Demirəm ki, sağ olun ki, qovulmusunuz, biz əziyyət çəkirik. Deyirəm ki, Allah cəzasını versin bu yazıq heyvanları, qovanları. Allah görür, onların cəzası Allahın əlindədir. Nəysə, əzizlərim, kanalıma daxil olun. Bu gözəl barmaqlarınızla düyməni basın. Maşına minmirsiniz, əziyyət çəkirsiniz, dincəlirsiniz. Girirsiniz, kinolara baxırsınız, dizilərə, seriallara baxırsınız. Bu parmağınızla mənim də kanalıma baxın. Parmağınızla like basın. Sizə də məsləhət görürəm ki, xatirələr yazın. Hər gün, hər gün gecəmiz, günümüz Allahın bizə yazdığı həyat kitabımızın vərəqləridir. Hər gün Allah Taala vərəqləyir, dururuq, ikimizə gəlir ki, nə iş görək. Yuyunaq, təmizləyək, dəstəmaz götürək, namazımızı qılıyaq, Allaha yalvaraq, dualarımızı eləyək. Bilmirik ki, axşama qədər qabağımıza nə çıxacaq, bir dənə o bilir. O kitabımızda nə yazılsa, ancaq o bilir. Nəysə, mən ağsaqqal, ağbirçək insanlardan çox şeylər öyrənmişəm. Amma cavanlıqdan, lap uşaqlıqdan, ağlım kəsəndən
Allah'a inanmışam. Ağdamda yaşayanda gedirdim, meçide gedirdim. Ben cemaat pul xərcləyir gedir Məkkə Mədiniyə ziyarətə. Peyğəmbərlərin qəbirlərinə Mədiniyə gedirlər, ziyarət edirlər. Amma məni Allah Taala aparıb ora. Məkkə Mədinəni gəzmişəm, ziyarət eləmişəm. Darvazasından çıxanda mənə möminlər, inanırsınız, inanmırsınız, özünüz bilərsiniz. Yaradan bilir ki, dediklərim doğrudur. O Məkkə Mədinənin giriş qapılarından çıxanda mənə möminlər, Həzrət Məhəmməd, Həzrət Abbas, Həzrət Əli deyiblər ki, hərdən bizə Yasin oxudur. Sonra qəfildən evimizdə, Ağdamdakı evimizdə nətər məni kravata qoyublarsa, çarpayıya qoydularsa, gözümü açdım ki, evdəyəm. Evdə oyandım. Mən gedirdim meçidə, Yasin ona qədər bilmirdim Yasin nə deməkdir. Bilmirdim. Hərdən, özdə nitqimə hərdən deyiblər də, mənə deyiblər ki, hər gün get. Mənə deyildi ki, Sevda hərdən bizə Yasin oxutdur. Gedirdim Ağdamın meçidinə, Yasin oxutdururdum. Bir dəfə nətər oldusa, girdim içəri, dedim ki, orada imam bilirdi. Bilirdi ki, mən Yasin oxutdurmağa getmişəm imamları haqqında. Onların ruhuna. Durdu, ətəyimi öpdü, dedi ki, qızım, sən möminsən. Yəqin ki, o dünyadadır, Allah rəhmət eləsin. Sonra bir dəfə də yağ zavodunun yanında, Ağdamda yağ zavodu ürəyimə düşəndə gedirəm. Hə, özüm elə belə istəsəm, olmaz. Mənə nətər deyilibsə, içmə dolur. İçmə gəlir ki, elə. Gez oxutdur. Neysə, indi Azərbaycanın xalq artisti, mənim də bacılığım, sənət dostum, Sumqayıtdan gəlmişdi, Ağdamda teatrda bizlə biraz işlədi. Svetlana Həkimova, Ləzgi qızıdır. Bakıdır, Bakıdan gəlmişdi, bizdə teatrda işlədi. Nəsə dedim, Sveta, gedək, içmə gəldi. Gəldim teatra, hələ məşqimizdə var idi. Dedim ki, Sveta, gedək o imamın evinə Yasin oxuturacam. İmam da, o meçidin imamı, Ağdamın imamı, Ağdamın yağ zavodunun yanında, böyründə yaşayırdı. Getdik, indi də yadımdan çıxmır, gör neçə illər keçib burada. Cavan idim hələ, 35-40 yaşım var idi. İndi Allah hamımıza uzun ömür versin, hərsadı qoymuşam o tərəfdə. Qapının o tərəfinə getdi. Nəysə, getdik, Sveti ilə getdik. Qapısını, darvazasını soruşduq, ev hansıdır, göstərdilər o küçədəki insanlardan. Nəsə qapını döydük, arvadı çıxdı, bir gömbul arvadı var idi. Dedi ki, imamın yanına gəlmişik. Nəsə gözəl, mən çox gözəl olmuşam, həddindən artıq gözəl olmuşam. Svetada simpatik bir kadın idi, biraz sarışın idi. Neysə, bu bizi gördü, qısqandı, nəsə bilmirəm. Dedi ki, yoxdur, imam yoxdur, evdə deyil. Bunu belə deyəndə qayıtmaq istədik. Arxadan, məhəllədən kişi dedi ki, niyə yalan danışırsan? O mənim yanıma gəlibdi. Qoy gəlsin, qapını aç. İnanmazsınız, bax. Ətim biz oldu. Qurban olun varlığına Allahım. O qədər möcüzələri heç özüm də. Bax, o kişi hardan bilirdi, onun da ürəyinə nəysə Allah Taala göndərir ki, bu sənin, mənim bu bəndəm sənin evinə gəlib. Nəysə kişi çıxdı, bizi darvazanı açdı. Dedi, qızım gəl. Mən içəri girdim, dedim Sveta gəl deyəndə, indi də utanmağım içimdə qalıb. Kişi əlini qoydu Svetanın sinəsinə, dedi ki, sənə olmaz. Dili ilə dedi ki, sən mundarsan. Bu nə deməkdir, başım çıxmır. Dedi ki, sən mundarsan. Olmaz, sən içəri gəlmə. Dedim, axı mənlə gəlib, dedi, olmaz qızım.
Sveta küsü, incidi, gözləmədi, getdi. Elə pis oldum, qayıtdım, mən də qayıda bilməzdim bura. Nəysə girdik, bunun kürsülü evləri var idi. Bunun da o dualar, namazlar qıldığı məhəllədə otaq var idi. Girdik ora, oturduq xalçanın üstündə. Mən də oturdum. Quranı açdı. Sonra Quranı bağladı, dedi ki, yox, sənin kitabın ayrıdır. Divarda belə oyuq var idi. Kvadrat, dördkünc. Qara pərdə var idi. Getdi o qara pərdəni belə çəkdi. Oradan kitabı çıxartdı. Dedi ki, sənin kitabın budur. Oxudu. Açdı, oxudu. Dedi ki, sənin kimi bir kadında masallı dedi, əl bayramlı dedi. Elə bir yadından çıxıbsa, uzun illər keçir. O yadındadır ki, dedi ki, sənin kimi bir seçilmiş kadın da var, orada da o. O kadın oradadır. Neyse bax, deməyim odur ki, Allaha qurban olum. Cəmaat pul xərcləyir, gedir Məkkə Mədiniyə. Ondan sonra hərdən, indi Rusiyadayam da, sizdən Rusiyadan danışıram. Ağdamda gedirdim, Göy İmama, Gəncənin Göy İmamına gedirdim. Dərlər Cırdıxanın yanında, imamların o Göy İmamın yatdığı yerdə gedirdim. Mənim oğlum da nəziridir, düz 10 yaşında saçını kəsdirmişəm. Hər il doğum günündə olurduq, Göy İmamı aparırdım orada. Göy İmamın qəbri ilə gəzirdi, ziyarət edirdik, nəzirimi verirdim, gəlirdim. Deməyim odur ki, Allaha qurban olum. Allah o qədər möcüzələr mənə göstərib ki, indi də hərdən birdən danışıram, oğluma da danışıram, cavan adamdır da, neysə elə bilir ki, mən nağıl danışıram. Əstəğfurullah. Allahın mənə göstərdiklərini nəsəri, mən öz başıma elə şeyi nəsəri eləyərəm, danışaram. İnandığım, sığındığım təkcə Allahdır. Heç bir insana inanmıram. Ağdamda mənə satqınlıq edən iş yoldaşlarımdan duş çörək kəsdiyimiz bir yerdə uzun illər yaşadığımız biri təzə gəlmişdi. Bir 4 il idi, 5-ci il idi bizlə işləyirdi. O biri roliklərimdə adını çəkmişəm. Ona qədər o 5 nəfər satqınlara qədər 4'ü mənim işçi yoldaşım idi, biri də Qərvəndli müəllim idi. Təhmasib. Ona qədər nəysə hardasa bəzi insanlara inanırdım. Ondan sonra heç bir insana, onlar mənim duş çörəyimi tapdaladılar, elədiyim hörmətləri, yaxşılıqları, əl uzatdıqlarımı, onların səhvlərini üzlərinə dediyim ki, doğru yolla yaşayın. Nəysə demirəm. Qoy qalsın içində. Allah görüb yazıb. Nəysə onlardan sonra heç bir insana, istəyir qohum olsun, qardaş olsun, heç kimə inanmıram. Allahın köməyi ilə təkcə balama, oğluma inanıram. O da seyiddir. Bizə kim toxunursa əziyyətini çəkir. Qurban olum Allahın varlığına. Nəysə deməyim odur ki, satqınlıq eləməyin. Allaha sığının, millətçi olmayın, qeybət eləməyin, şərbətdən danışmayın. Oturun güzgünün qabağında. Düşünün ki, hansı səhvlər eləmişsiniz, kimin xəsirinə dəyirsiniz, hansı səhvlər eləmişsiniz, öz səhvlərinizi düzəldin. Allaha sığının, Allah da sizi bağışlayacaq. Başqa heç kim adama. Görürsünüz nəsə bir şey eləyir. Əgər vicdanınız yol versə, kömək eləyin, başı salın ki, bunu eləmə. Qarış eləməyin. Bir-birinə qarış eləyirlər ki, Allah səni öldürsün. Sən öldürməyəcək. Allah səni də yazıb da, ha baxsa istədiyi vaxt aparacaq. Niyə qarış eləyirsən başqasına? Olmaz. Allaha sığının, Allah hamınızı qorusun. Bütün səfə sığınan, şeytana uyan, şeytan əməli ilə yaşayan insanlara pislik eləyən, millətçi kafirləri, qeybət eləyənləri, şərbazıları, müharibə tərəfdarı olanları, müharibələrdə insanların məhvinə, ölümlərinə sevinən ki, o millətin qırırlar, bizimkilər qırır. Ayıb olsun sizin vicdanınıza. Mən deyirəm, yadınıza salacaqsınız.
Yadınıza salacaqsınız. Bəlkə mən də siz can verəndə, bəlkə mənim də bu danışığımı görəcəksiniz. Hə, olacaq elə. Hamınızın sahibi Allah'tır. Hər bir insanı qoruyan da, cəzalandıran da tək odur. Hər bir heyvanın, hər bir quşun, hər bir canlının sahibi Allah'tır. Torpaq da Allah'ındır, canımız da Allah'ındır, yaşadığımız evlər də Allah'ındır. Bizə göndərdiyi, ac koymadığı, verdiyi rıza da Allah'ındır. Qanın, ey insanlar, qanın. Neyse. Ürəyim çay istədi. Birazdan gedib çay içəcəm. Akşam yemeği yiyeceğim. 3 iyun 2025 ildi. Yay aylarınız uğurlu, xeyirli geçsin, sülh olsun. Bütün bu yeryüzündeki müharibeleri, düşmançılığı Allah Teala temizlesin. Barış solu açsın, onlar için barıştırsın. İnsanlara sakitlik, xoşbaxtlıq versin. Amin. Yüzünüze gelen Kurban Bayramınıza, Atalar Gününüzde mübarek olsun. Amin. Allah amanında olun. Kanalıma dahil olun. Düğmeni basın. Asfalt yer qırağımızım olarak Жировортner, Azger, Papikner, Tatikner, Martikner, Asfalt vahi paşmani bolorit, Xaqaq üçün şiretsek, Marsk üçün şiretsek, Makur sırtov apretsek, makur lezov apretsek, voç voki düşman için mi arek, satanayın mi zahvetsek, davaçanların mi zahvetsek, voç mekimasin, utangavarüsünler mi sankatsek, Xaqaq apretsek, xaqaq için şiretsek, bolorsel aysaş xarkum, aşırı grağındım, uyrak. Asılsın parklini, amin, parklini, zor asılsın, kadir asılsın, malik asılsın, amin, amin. Baronur sagırbetsek aliki sıxmetsek açmatnero sevda tatiki koçakı layıkı sıxmetsek zermatnero paşmanetsek snorakalı için sankanım uğarkumcaz arıqçısun asfalt vahi paşmani bolorit amin. My friends woman, my friends man, my family, my brother, my sister, people's world, welcome please my channel. Thank you. Amen. Thank you. People's world, my friends, thank you. My friends woman, my friends man, thank you. God. Amen. Grandmother Sevda. Bye. Rızkım, küsmüsən? Yanıma gelmirsən. Kira zam belli olduğu emeklerin zam oranında büyük oranda netleşti. Haber saatine başlıyor. Enflasyon 12 ayda 40 puan geriye geçti. Фунтик. Фунтюшка.